Mən Əsgər Əvanar, Express Services and Logistics şirkətinin təsisçisiyəm və direktoruyam. Express Services and Logistics şirkəti 2010-cu ildə Çinin Guangzhou şəhərində təsis edilmişdir. Bugünə kimi də əsas baş ofisimiz Çinin Guangzhou şəhərində yerləşir. Həmçinin bizim orada anbarlarımız var. Əsas işimiz beynəlxalq nəqliyyat şirkətidir, yükdaşıma ilə məşğuluq. Dəniz yolu, hava yolu, dəmir yolu, quru nəqliyyat fərq etmir. İstənilən növdə yükdaşımaları eləyirik. Orada import və export trading şirkəti kimi fəaliyyət göstərir. Nəyə görə məhz Express? Bildiyiniz kimi Express daha tez, daha cəld anında mənası cəlb eləyir və biz digər şirkətlərdən fərqli olaraq çalışırıq ki, göstərdiyimiz xidmət Express sözü olaraq tez olsun, vaxtı-vaxtında yüklər çatdırılsın. Sırf ad, Express adı bununla bağlıdır. Sırf logistika sahəsini seçməyimiz, sahə çox maraqlı sahədir, məsuliyyətli sahədir. Bir çox şirkətlərin, fiziki şəxslərin yüklərin daşınması bizim əlimizdə olur. Bu beynəlxalq iş olduğu üçün dünyaya çıxış olur, bir çox dünya ölkələrində nümayəndələr olur və digər sahələr kimi logistika sahəsi də çox maraqlı işdir, lakin çox məsuliyyətli və çətin ağır işdir. Çindən Azərbaycana, Bakıya, Gəncəyə, Azərbaycanın digər regionlarına yük daşımalar etmişik. Avropadan da, Amerikadan da yük daşımalar edirik. Amerikadan avtonəqliyyatlar gətiririk. Avropadan bir çox kimyəvi maddələr gətiririk. Dünyanın hər bir yerindən beynəlxalq yük daşımalar edirik. Onların belə deyə bir 90-95% bizdən tam razı qaldılar. 5% məlum məsələ narazı qalanlar da olur. Mən səmimi söyləyirəm. Qeyd etdiyim kimi şirkətimiz Çində təsis olunub, bizim Çində komandamız var. Digər şirkətlərdən fərqli olaraq biz yük daşımadan öncə əgər müştərinin istəyinə uyğun olaraq, əgər müştərin istəyirsə, bizim nümayəndələr həmən yükün baxışına keçirlər, keyfiyyətini yoxlayırlar, sayını yoxlayırlar və əgər həmən məhsullar müştərinin sifarişinə uyğundursa, ondan sonra biz yükü mənə edirik. Və belə olduğu halda müştəri fakt qarşısında qalmır. Bir çox hallarda olur ki, şirkətlər, müştərilər Çin ölkəsində olan şirkətlərlə müqavilə bağlılır, hansı bir məhsul almaq istəyirlər, lakin həmin məhsul gəlib Azərbaycana çıxdıqda bəlli olur ki, onlar istədiyi deyil, onlar istədiyi keyfiyyətdə deyil, onlar istədiyi sayda deyil, sifariş onlar sayda deyil. Bunların qarşısını almaq üçün bizim orada Çində komandamız var, həmin komanda bütün problemlərin həlli üçün çalışır və əsas fərqimiz də bundan ibarətdir. Bizim üstünlüyümüz ondan ibarətdir ki, biz daima müştərilərə mütəmadi olaraq məlumatlar veririk. Yükü təhvil Çində və Avropada, Amerikada fərq yoxdur. Haradan təhvil alırıqsa, təhvil aldığımız gündən Bakıya çatana qədər mütəmadi olaraq mail vasitəsilə, WhatsApp qrup vasitəsilə müştərilərə məlumat göndərilir. Bizim əsas üstünlüyümüz digər şirkətlərdən məhz budur. Bir çox gənclər müraciət edirlər, işə düzəlməklə bağlı CV-lər göndərirlər. Bunun üçün biz hər zaman işçi seçimində diqqətli oluruq. Həmçinin əməkdaşları biz həmişə çalışırıq ki, özünə inamlı, özünə güvənli əməkdaşlar cəlb eləyək. Əməkdaşlar bir müddət işlədikdən sonra qərar vermə qabiliyyətləri olsun. Hər hansı bir səhvə görə, diqqətsizliyə görə yüklər yubana bilər, hətta digər ölkələrin gömrüyündə saxlanıla bilər. Bunun üçün əməkdaşlar diqqətli olmalıdırlar. Ona görə də anında qərar vermək qabiliyyəti olan əməkdaşlar həmişə axtarırıq. Kollektivlə uzlaşmalı, kollektivə uyğunlaşmalı və kollektivlə birgə çalışmağı bacarmalıdır. Bu da çox önəmlidir. Növbəti hədəfimiz Şanxay şəhəridir. Şanxayda ofis və anbar nəzərdə tuturuq. Pekində Beijing deyirlər. Beijingdə istəyirik ofisimiz və anbarımız olsun. Və 2021-ci ilin sonuna qədər Avropanın 3 ölkəsində, Almaniyada, İspaniyada və İtaliyada ofis və anbarlarımızın təsis edilməyinə çalışacaq ki, 2021-ci sonuna qədər bu 3 ölkədə də anbar və ofislərimiz olsun. Marsol şirkətinə bizim şirkətimiz bu il üzv olub. Marsol şirkətinə üzv olduqdan sonra həqiqətən də bir çox şirkətlərlə, yeni şirkətlərlə tanışlıqlarımız olub, yeni münasibətlər yaranıb, yeni ünsiyyətlər qurulub. Marsol şirkətinin bizə böyük faydası var. Bir çox şirkətlərə misal çəkə bilərəm ki, Marsol üzv olduqdan sonra bizim tanımadığımız, lakin bazarda illər boyunca fəaliyyət göstərən əməkdaşlarla tanış olmuşuq. Marsol şirkətinin bizə verdiyi çoxdur.